Əziz tədbir iştirakçıları, əziz şəhidimizin anım günündə yığışanlar, mən sizin hər birinizi salamlayıram. Öz adımdan Qubadlı rayon İcra Hakimiyyətinin başçısı, ağsaqqalımız Cənab Malik İsaqovun adından salamlarımı yetirirəm. Şəhidimizin yaxınlarına, əzizlərinə, ailə üzvlərinə, qardaşlarına dərin hüznündən başsağlığı verirəm. Bu günləri buraya yığışmaqdan məqsəd şəhidimiz Səmədov Səidin şəhadətə yüksəlməsindən, həlak olmasına 31 il keçir. Bu gün də onun 31 il keçməsinə baxmayaraq sanki dəqiqələr keçirmiş kimi hər an, hər dəqiqə onu xatırlayırıq. Bu gün bura yığışmağımızda elə bu bariz nümunəsidir. Bilirsiniz, bu Qubadlı Xırda rayondur. 93-cü il 31 avqustunda işğal olunubdur. Elə burada olanlar da hər biri demək olar Qubadlının işğal olunmasını, şəhidlərimizin o müqəddəs torpaqlarında nə cür can verməyini öz gözlərinə görən insanlardır. Qubadlı balaca rayon olmasına baxmayaraq həmişə daim hər şeydə birinci olubdur. Necə ki 91-ci ildə o qızğın döyüş fazasına keçən dövrdən ta ateşkəs olan dövrə qədər və hətta sonraki dövrlərdə də bu özünü 2016-cı il aprel döyüşlərində, günlük əməliyyatında, 2020-ci il avqust ayında Tovuz döyüşlərində, sonra 44 günlük vətən müharibəsindən, Sarbaba əməliyyatında, antiterror əməliyyatında özünü bir daha göstərmişdir. Öz qəhrəmanları ilə, igidləri ilə, verdiyi şəhidlərlə. Bugün yığışmada məqsədimiz onları anmaq, Səmədov Səidin və onun kimi silahdaşlarının verdiyi o canlar hədər getməməsinin bariz nümunəsidir. Bugün bura yığışanlar onun döyüş yoldaşları, qardaşları, ailə üzvləri, ana bacılar. Allah cəm şəhidlərə rəhmət eləsin, qazilərə can sağlığı versin. Səmədov Səidin tərcümə halına baxanda, araşdıranda, yəni şərhə heç ehtiyac yoxdur. Öz şücaəti ilə, igidliyi ilə döyüşçü yoldaşlarından həmişə fərqlənibdir. Onlar ailədə 4 qardaş olublar, 4'ü də 1-ci Qarabağ müharibəsində iştirak etmişdir. Onlardan biri Səmədov Səid şəhid olmuş, qalanlar isə müharibə veteranı adını layiq görülmüşdür. Allahdan onun yaxınlarına səbir diləyirəm. Mən çox danışmaq istəmirəm. Burada döyüş yoldaşları var, komandir heyəti var. Onunla bir səngəri bölüşən insanlar var. Elə onların dilindən Səid haqqında, şəhidimiz haqqında, qəhrəmanımız haqqında, onun qəhrəmanlığı haqqında eşitmək daha xoş olardı. Səid yaxşı xatırlayıram bu 21'ini. Mən burada baxıram, ondan eyni gündə şəhid olan Mirzəyev Adil. Bu da Qubadlıdan idi, amma Sumqayıtda yaşayan, Sumqayıtdan gəlmişdi. Bizim ilk əsgərlərimizdən biridir. İndi ölüm tarixlərinə baxıram, şəhid olma tarixlərinə. O Səid 21'i yazılıb, bu 22'si yazılıb. Amma onlar 4 nəfərdilər. 4'ü də eyni gündə, eyni saatdə şəhid oldular. Bu 2 nəfər, o 4 nəfərin biri də Qubadlıdanıdır. Amma biri deyəsən səhv eləmirəmsə Cəbrayıldanıdır. Çoxdan ötən günlərdə yadımdan, xəyalımdan çıxıb. Hər aprel ayının 20'sindən, 18'indən başlayaraq 24'üne qədər deməli hər ilin bu ayı bu Andranikin qulağının kəsilən günü olduğuna görə onlar çalışırlar ki, mümkün qədər bizdən çox adam şəhid eləsinlər, öldürsünlər. Ona görə də bir həftə gözümüzü açmağa imkan vermirdilər. O vaxtda da belə bir zad vardı ki, mümkün qədər siz müdafiə olunun, ateş açmayın, hücuma keçməyin.
yaxşı yadımdadır. Təxminən günorta saat 12-1 radələri idi. Bilmirəm, bax bu Mirzəyev Adil məzuniyyətə getməli idi. Səyid, o bir də o 2 nəfər, onların adı yadımdan çıxıb. Bunlar 4'ü də bir akopdaydılar. Burada olanların, döyüşdə olanların hamısı yaxşı bilir ki, ermənilər minamyotdan çox dəqiq istifadə edirdilər və minamyotu demək olar ki, akopun içinə salırdılar. 2 dənə minamyot atıldı və o minamyotların biri gəldi bunların ortasına düşdü. Tən ortalarına. Yadımdadır. Səyidin gür qıvrım təhər belə saçları vardı. Xatırlayıram. Müxtəlif dərəcədə deməli olan 4'ü də eyni saatda, eyni vaxtda şəhid oldular. Yəni oradan o akopdan sağ çıxan olmadı. Düzdür, bizi göndərdi onları arxaya. Amma biz gedəndən bir saat yarım sonra xəbər gəldi ki, şəhid olublar. Səyid haqqında mən çox şey deyə bilərəm. Vətənpərvərliyinə görə həmişə mən Səyidi çox istəyirdim. Həddindən çox təvəzzükar uşağı idi. Hara desəydin, ora gedirdi. O getdiyi yerdə də o işi yarıdıb qayıdıb gəlirdi. Həmin günü səhər saat 6'dan biz ermənilər hücuma keçdi. Biz müdafiədə dayandıq. Günortaya qədər. Günorta belə bu xəbər gəldi ki, belə bir mən biraz ön tərəfdəydim. Bizim qərargah rəisi vardı, İlham elə indi də durur. O çağırdı ki, gəl gələn belə. Gəldim, gördüm ki, onlar 4'ü də biri məzuniyyətə getməyə hazırlaşırdı, biri məzuniyyətdən gəlmişdi. Amma Səyid yox, Səyid deyəsən səhv eləmirəmsə o elə biraz qabaq gəlmişdi. Hə, getmişdi, biraz qabaq gəlmişdi. Allah rəhmət eləsin. Komandirimiz danışdı, Allah rəhmət eləsin. Mənim üçün danışmağa verdim. Allah rəhmət eləsin. Onlar, İsmail komandirləri, hər biriniz müqəddəs məkanda salamlayıram. Xoş gördük sizi. Biz bugün də qəhrəman oğullarımızdan birinin anım gününə toplaşmışıq. Səyid Səmədov 1968-ci ildə anadan olub. O ilk təhsil illərini Dəmirçilər məktəbində, 10-cu sinifi isə Dondarlı məktəbində oxuyub, qutarıb 86-cı ildə. Mən ona 2 il dərs demişəm. Bəli, o komandirləri dediyi kimi çox vətənpərvər, vətəni sevən, xalqını sevən, çox sakit bir oğlan idi. Orta məktəbi qutarandan sonra o əskərliyə getdi, 2 il əskərlikdə oldu, Sovet ordusularında xidmət elədi, 88-ci ildə qayıtdı gəldi və həmin illər hamınızın şahidsiniz, çox Azərbaycan üçün çox keşli bir illər idi, yaşayırdıq. Qarabağ erməniləri, separatçılar, onlara arxa duran digər ölkələrin nümayəndələri Azərbaycanda ixtişaşları yaratmışdılar, artıq müharibə başlayırdı. O ilk gələn günlərdən ilk əvvəl o hələ mənim xatirimdədir, kəndimizdə, rayonda yaranan ilk dəstələrdə, könüllü dəstələrdə iştirak edirdi. Çox deməli mərd idi və hər dəfə verilən tapşırıqları yerinə yetirirdi. Ucqar kəndlərə gedirdi, orada növbədə dururdu. Sonradan isə ordu sıralarına getdi və nizami orduda xidmət elədi. Burada onun komandirləri Asim əlində dedi. O layiqincə xidmət etdi və öz canını torpaq yolunda, xalqımız yolunda verdi. Allah şəhidlərimizə rəhmət eləsin, Allah Səyidə rəhmət eləsin, o dünyasını versin, qohumlarına bir daha biz başsağlığı verdik və onu da demək istəyirəm ki, onlar heç vaxt yaddan çıxmayacaq. Elə biz bir ay bundan qabaq şəhidimizi deməli doğum gününə toplaşmışdıq. Dünən
sinif yoldaşları burada olublar. Bu güllərin çox hissəsini onlar gətiriblər, qoyublar burada. Dünən onlar burada olanda belə bir hadisə də baş verdi. Burada həm hərbi paltarda və digər paltarda olan qazilərimiz var idi. Onlar başqa rayonun nümayəndələri idi. Onlar da bura yaxınlaşdılar və onlar sinif yoldaşlarına dedilər ki, nə yaxşı ki, siz yaddan çıxartmırsınız, gəlirsiniz. Biz də indi o qazilərin nisbətində elə biz öz qazilərimizə, öz döyüşçülərimizə, sizə öz minnətdarlığımızı bildiririk. Siz həmişə buradasınız, şəhidlərimizi buraxmırsınız. Allah sizə də can sağlığı versin. Bir daha şəhidlərimizə rəhmət etsin. Azərbaycanda o müharibə dövrü, hansı ki 87-ci ildən başladı, Dağlıq Qondarma Dağlıq Qarabağ müharibəsi Xankəndidə baş qaldırdı. Elə 2020-ci ildə 44 günlük vətən müharibəsində və yaxud da antiterror əməliyyatlarında elə Xankəndidə də bitdi bu dava. Bu gün həmin torpaqlarda Azərbaycan bayrağı dalgalanır. Kimin ağlına gələr ki, separatçıların 100 il, 200 il orada o, necə deyim, yuva qurduğu, Qondarma Dağlıq Qarabağ iddiasının ortaya atdığı məsələlərin başladığı o şəhərdə bu söhbətlər bitəcək və bu günləri erməni ayağı o torpaqlarda dəymir. Ora ancaq Azərbaycanın müstəqil bayrağı sancılıbdır hər nöqtəsində. Bu gün Qubadlıda, ən yüksək kəndlərində, zirvələrində, Şuşada, Qarabağın bütün zonlarında Azərbaycan al bayrağı bizim çiyinlərimiz üstündədir. İlk daşı götürüb başqasına atan Adəmin övladları ilk daşı atıb o daş hələ yerə düşür. Daş oxa çevrilir, ox tüfəngə çevrilir, tüfəng topa çevrilir, indi nüvə silahlarıdır. Yəni ki, Allah bütün şəhidlərimizə rəhmət etsin. Burada qeyd olundu, onlar elə bir azadlıq bizə bəxş elədilər ki, biz başımızı dik tutub gəzməyə layiqdir. Biz ona layiq deyilik. Biz görmüşük ya, bu odada olmamızı görmüşük. Mən sözünü İmadədi müəllimin tez-tez rastıma çıxan bir kəndin uşaqları şeiri var. Orada o qədər o kəndin uşaqlarının o təbiiliyin, o kəndin təbiiliyin elə gözəl göstərib ki, çox sağ ol deyirəm. Siz bu bir duyğudur. Deyir ki, su səhəngi sudasın. Burada çox qeyd olunur ki, Qubadlıdan ən çox hərbiyə yazılanlar dəmirçilərdən, xanlıqdan, bir neçə kənddə Qəzyandan. Yəni ki, şəhid olanlar da bunlardan. Və o su səhəngi sudasın. Səhəng niyə sudasın? Çünki suya gedir, gəlir. Yolda da sınmalıydı. Biz bu şəhidlərin itirməmişik. Həmişə ürəyimizdədir. Hər biri. Mən inanın ki, həmişə o statuslara rast gələndə şəhidlər haqqında bir kəlmə yazıram. Allah bütün şəhidlərimizə rəhmət etsin. Çünki onların hamısı qəhrəmandır. Hətta mən Qubadda deyirdim ki, yaşayanlar qəhrəmandır. Ona görə də Allah köməyiniz olsun. Siz ki, unutmursunuz, biz kəndimizin adından da, qohumlar adından da, özümüzün adından da hamınıza minnətdarıq. Gələn ayaqlarınız var olsun, həmişə dediyim kimi də hamınızın qapısında xeyir olsun, iştirak edin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, əlillərimizə, Qarabağ müharibəsi iştirakçılarına can sağlığı versin. Nə deyim, bütün şəhidlərə və sizi burada iştirak edənlərin hamısına minnətdarlığımı bildirirəm və onların dünyadan köçənlərinə rəhmət deyirəm. Allah səbir versin bütün şəhid ailələrinə, bütün Azərbaycan xalqına. Nəhayət ki, heç bunların qanları yerdə qalmadı. Torpağımız geri qayıtdı, özümüzün oldu. Ona görə də fəxr edirik ki, belə mənim iki qardaşım oğlu burada yatır. Biri Səiddi Səmədov, biri də 5 bir o tərəfdə İslah Səmədovdur. Sonra qohumlarım var, Balaçı, Söyünov, Mətləb Sədiyev. Allah hamısına rəhmət etsin. İkisi də Bakıdadır, Nadirdir, Zavurdur. Allah cəmi şəhidlərə rəhmət eləsin, Allah sizi də var eləsin. Heç vaxt şəhidlərimizi yaddan çıxarmayalım. Sağ olun, Allah sizdən razı olsun. Allahın inayəti ilə Azərbaycan rəhbərliyi, prezidenti İlham Əliyev cənablarının rəhbərliyi ilə
Şəhidlərimizin şücaəti ilə Azərbaycan torpaqları azad oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məsələ burasındadır ki, biz nə qədər danışsaqsa, şəhidlərin dəyərini, qiymətini verə bilmərik. Şəhidlərin qiymətini Allah, əzəmətli Allah, qüdrətli Allah veribdir. Siz onlara ölü deməyin. Onlar Rəbbiləri yanında ruzilərinlə. Ən böyük dəyər budur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Buradakı yatan şəhid qardaşlarımızın çoxsu ilə çin-çinə vuruşmuşuq. Azərbaycanın milli qəhrəmanı Əliyar Əvliyevin rəhbərliyi altında burada sayısı hesabı bilinməyən şəhidlərdir. Hamısı da dəyərlidir. Hər birisi də qəhrəmandır. Mən şəxsən məsələn Səyid Səmədovun döyüşlərini görmüşəm. Yadımdadır, bir dəfə qardaşları ilə yemək pişirmişdik ki, günorta yeyək. Qapıdan daxil oldu. Əlatda ətdən birini götürdü ki, mən gedirəm. Dedi, əyləş yeməyini ye. Dedi, yox. Mənə tapşırılan əsgərlər təkdirlər. Öz başınadırlar, tək qalmasınlar. Mən onların üstündə olmayayım. O oturub bir tikə çörək yeyə bilmədi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən bu uşaqları orta məktəbdə bəsləyir. Mənim 7 şagirdim, bir də sinif yoldaşım. Öyle bak böyle. Yine rəhmətə gedib. Seyir olur, sonra, onlardan sonra mən sinifə girib dərsləyə bilmirdim. Belə bir ki, çalınıb, gəlib durub gözümün qabağında dururdular. Mənə soruşdular ki, nəyin naminə o vaxtında belə. Siz bizi böyüdüb, nəyəsə qurban elədiniz. Hələ indiki hadisələr baş verməmişdi də bu Vətən müharibəsi. Onda Sumqayıtın bir şairi vardı, Yatsıla birbirini sevdirib. Onun bir şeiri var idi. Bax, həmin dövrdə yazmışdı. Bunlar döyüşən ərfədə, 1-ci Qarabağ müharibəsində. Deyirdi ki, başını bulud aldı, duman ötdü saçından. O dövr üçün yazıb, bax. Başını bulud aldı, duman ötdü saçından. Keçsən, torpağın yansın, müxənnətin susundan. Bir arya, bir yerə, gəlməməyin ucundan. Min bəlalı oyuna oda qatdılar səni. Vətən satdılar səni. Kim səni özü bildi sinəsində can kimi. Torpağına sərildi arzusu alqan kimi. Taladılar, çatdılar yiyəsiz bostan kimi. Qanı buzdan soyuqlar, nitqi oddular səni. Vətən satdılar səni. Bir millətin gözündə namus, qeyrət, ar öldü. Bu günün, o gününü görməyib, kim öldüsə şad öldü. Olanlar, ölənlər uğrunda çarpışdı, azad öldü. Qalanlar köləlikdən ucuz tutdular səni. Vətən satdılar səni. Mən bunlara rus dilindən dərsləmişəm. Bugün Səidə görə gəlmişdi. Səid haqqında mən bir kəlmə söz deyim. Allah bax, bu cərgədə yatanların hamısı bizim doğrularımızdır. Səidə mən 9-cu sinifdə dərsləmişim də. Bir xatirə danışım, olmuş xatirəmi də bilirəm. Səid dərsini bilməyəndə də mənim əlim gəlmirdi ona, nəysə də bilə. Ümumiyyətlə, mən 2 yazmamışam. Bax, bütün şagirdlərim buradadır, mənim dərs dediyim uşaqlar. O qiyməti mən elə bilirdim ki, mən 2 yazsam o 2-ni özümə yazıram. Yəni, mən onlara heç də öyrətməmişim. Belə bir anlayışım vardı mənim müəllimlik haqqında. Amma Səidin gözü o qədər tərtəmiz idi ki, gözünün elə bir seyir var idi. Baxan kimi özümdən asılı deyildi. Bir də gördüm ki, mən ona 4 yazmışım. Mərifətinə yazırdım, qalacağına yazırdım. Ondan sonra qabiliyyətinə yazırdım, xarakterinə görə. Onların özləri, yerləri beşli olsun. Hamısı qəhrəman idilər. Qəbirlər nurlan olsun.